Dostlar, salama xoş gəldiniz. Bu gün biz sizinlə birlikdə PUBG Mobile oynayacağıq. Yanımda var. Sizə kim var dostlar yanımda? Qohumum Vidadi. Vidadi, necəsən? Amar. Amar qaqaş. Necəsən qaqaş? Dibəm, necəsən? Ay, bilin. Aa, vurma da. Keflərləri var. Ay, cibil, dağdan vurdular. Hər qasımlı visa. Çəkil, nə? Arxadan vurmaq pis ol, deyə qaqaş. Ay, silahım çox pisdir. Akrepdir. Nəyə? Ayda. M24 ilə gəlir uzaqdan ateş eləyəsən, qabaqdan olmayacaq. Ala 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 ala. Ay, cibim. Hatta ay, cibim. 249 ilə akrepindir. Nə gətsiz oynayırlar. Ay, cibir. Cibir. Bu nə etmələr? Bütün eyə bilmirəm, ne bunlara? Mənə, sən qaqaş. A, bu M16. Ay,
Hile var gaga, hile var. Ama ben Tiba kasında gizlenmiş ya. Ben bu merdiven bu. Ama. Ay bilmiyorum. Ay ikisini öldü. İkisini öldü. Dönüm. Baya. Ay bilmiyorum. Ah bu ne değil. Ben biri vurdum öldüm. Birini öldürsen durur. Hatta buradan. Yap başına. Davay. Kardeşim siz kimsiniz? Gibi. Aşırı taşım adam öldürebilirler ha. Vallahi. Dik dedi. Dur. Ben şimdi misal. Aldım dostlar, sağ olun.